Hamınıza salamlar dostlar. Bugün sizlərlə birlikdə Roblox Rivals oynayırıq. Amma tək bir şartımız var. Bəli, indi özünüzdə bildiyi kimi indi burada bir də mod var. Adı Roblox RNG, Rivals RNG-dir. Bəli, indi orada da bir də silah çıxır və random silah. Və biz də ondan sadəcə o silahdan istifadə eləmək lazımdır. Yəni anlayacağınız sadəcə çıxan silahdan istifadə etmək lazımdır. Bir dənə atmaq haqqımız var. Bəli, indi birazdan başlayacağıq. Amma ondan öncə videoya like atıb abunə olmağı unutmayın. Bəli, arena mapindən başlayırıq. Baxaq görək necə oynayacağıq. Bismillah. Əhmasın belə. Uzi gəldi, Uzi. Gəl buraya. Tamam. Yanındakı da dostum Nuraydır. Onun da kanalı var, adı Nuray Rivals'dır. Onun kanalına baxmayı unutmayın. Hal-hazırda 9 abunəsi var. Xeyli abunə qasılır. Tamam, boş-boşda danışmayı bıraxaq. Shorty. Üzərində skin də var. Göstərmişdim onu. Gəl buraya. Heç vuramadım. Kaç. Gəl buraya. Gəl. Gəl. Gəlmir. Mən onun yanına gələcəm. Bilmirəm. Gəl. Allah. Davay. Tamam, yenə sevirək. De bu. Oba. Permafrost. Dondurucu silahı. Permafrost. Abo. Ana çıxır bura. 140. Qəşəng. Davay. Tamam, yenidən çevirirəm. Warhorn. Buna bax, ey Allah. Mən bəxtimdən olar, da. Neyse, gəl öldürmə. Ölmə, ay Nuray, arxandayam, ey ora bax. Oy, hə, gördü şükür. Sevdiyi silahı gəlibmiş ona. Özüm əsasda dedi, sevdiyi silahı gəlib. Tamam, indi yenidən çevirəcəm. Bax, nə gəlir? Sight. Yaxşı silahdır, amma sadəcə çox öldürməli də deyil. Hamı tutub onun üçün şey istifadə. Abo, bu nə? 45 var, 45. Və öldüm. Bu video bəziləri yerlərində bu tutub hilədən eləyəcək. Maalesef. Gəl buraya. Gəl buraya. Ama site'la öldürdüm ey adamı. Adam bas var ki bas yere bas yere. Yere bas mənə avtomatik vuracaq o. O bir də güclü silahdır, onunla mən öldürəmədim, mən maraqlıdır. Sakin. Bir şeylər eləyə bilərəm. Yes, bir 50 hasar. Gəl buraya. Bax görürsünüz də, bax bir dənə şey var idi, dəyişdi də indi onu. Hiləcə. Ay, çarşı mən də açacaqdım. O necə dəymədi? O necə dəymir? Mən də açıram, mən də. Hə, mənə nə? Rainbow. Gəl buraya. Bu vaxt mən yaxşı skin almışam. Tamam, bu turu bir asanlıqla unutduq. Qəşəng. İkinci tur yenə bir fərqli zad olmayacaq deyil. Tamam, gəl izləyək. Dur, ekran döndü. Gunblade, bir şeylər eləyə bilərəm. Adama grenade launcher gəldi. Nənim, nə yapamı bəxlin? Oyun. Gülür indi. Tamam. Asımda da bu nədir? Uzi. Tamam, öldürə bilərəm. Adam Warper gəldi. İndi mənə o göstərməyə çalışır. Göstərmə, lazım deyil qardaş. O çevirir də, çevirir. Hileci ya, hileci. Tamam, bir emot da çəkək. Tamam. Bombe. Mi bamba. Gələ bilər. Bax, deyək ki, mənə gələn silah bax. Adama slingshot gəlib. Oyunun ən güclü silahlarından biri gəlib. Deyir ki, mənə gələn silaha bax. Görürsünüz də, görürsünüz də. Görürsünüz də. Mən nə etməyə çalışıram? Duyğu sömürüsünə getdi. Mən. Bomba da bir reloadlanmadı. Gəl. Da, aha, reloadlanır. Hə, bax, indi mən tutub bunun içinə girəcəm də. Allah. Adam yenidən şey elədi də. Qardaş, hiylə eləmə. Bu game moddakı belə birinci dəfə də oynayır deyəmdən oyun qaydası bilir. Nəysə, mən ondan sonra haqqımla oynayacağam. AWP alır. Öz silahın elə necə güclü olduğunu PUBG-dən bilir. Əvvəlcən oynayırdı. Grappler. Tamam, indi mən də onun hiylə olduğunu düşündüyümdən indi yenidən dəyişə bilərəm buna. Bax, çəkirəm. Yəni, bax, gələn silaha bax ona. Mən də belə o deyirdim həmişə hiylə. Bax, indi mənim silahım işləməyəcək. Bax, yuxarıda şeyə bax ona hələ 1.20, 1.20. 1.20-də durub. Hasar vurmur. Mənim bəxtimdən olardı ancaq səncə. O da mənə keçib, dayan. Adam mənə keçib. Nuray mənə keçib. Scrapdır. Bir şey eləmək olar. Gəl buraya. Tamam. Udacağım bunu. Udacağım. İkimizə də admin silahı gəlib. Mənə elixir, ona scrapdır. Güclü silahdır yox bu arada. Nəsən bu ona şey deyir. O da niyə deyir? Yavaş yavaş vurur. Məsələn, assault rifle kimi taramalı vursa, ya da burst rifle kimi burst atsa, spray burst rifle kimi. Elə də vurmaz axı, ona görə şeydir. Tamam, ikinci dəfə. Mənə vurur, amma mən tutub eliksirdən həm onun canını alıram, həm... Yəni eliksirin qaydası odur deyə adamın canını alır, sahib verir. Amma yox, istifadə eləyən vaxtı şey olurdu. Yəni, elə mənası deyil. Tamam. Tamam, sonuncu kuruqdur. Bunu da eləyə bilsəm, indi onun təxmini 50 canı var. Adama miniqan gəldi deyəsən. Maşın qanı. Mən yalan elədim. Gəl. Bura bax, bura. Bəri bax. Bəri bax. Yes. Hadi. Yes! Yes! Qazandıq. Axırda elə deyil, o öldürdü amma. Flashback, nə eləyəcəm mən bundan? Bəlkə yenidən eləyə bildim. Bəlkə. Adam indi mənə tutub xeyli möhkəm vuracaq deyə, bax, tutub bəzi buradan dəyişəcəm o. Subscribe mən. Mən bundan nə eləməyimi gözləyir o. Aa, o çox sağ ol, çox sağ ol. Mən indi bu Nuraya onun üzərində əsəcəm. O necə oldu ki, ona dəymədi? İstəyirəm yenidən açıb, sonra deyirəm ki, o üçüncü dəfə açmayıb da, mən də biraz adam haqqı kimi oynayayım da. Tamam. Üzürü sən. Elə belə möhkürəm. Gözləyirəm gəlsin. Gəlmiyor. Tamam, gəldi yenə, gəldi. Ay, ayağım dəydi. Slingshot. Tamam, sonra gördüm üçüncü dəfə də açır. Slingshotdan istifadə eləyib və yenə öldüm. Adam mən handgunla öldürdüm. Özümdən utandım, Allah qanı, mən handgunla öldürdü. Sonra yenə permafrost. Gözəl silahdır. Arxadan da güya elə bir ATVR eləyir. Tamam. Amma dagger ya xeyli güclü silahdır. Tam ona frost vurdum. Tamam frost. Tamam indi o da donub deyil, elə bilir donur. Ben de o rahat öldürürüm. Taktika. Tamam. Tam bir tur oynaya bilərsən də, hə? Hə deyir. Tamam. İndi sıradakı tura keçirik. Baxaq görə buralarda nələr olacaq, nə edəcək. Mən random seçirəm, bax indi onu seçirəm. Arena. Arenanın başını buraxdırır. Tamam. Tamam. Da glass shirt. Bak bir şeyler eləyə bilərəm. Axtarıram onu. Double jump'ı var, bu arada bilməyənlərə deyim. Görürsüz. Öl. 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 Səsini özüm deyirəm. Bizim fakirliyə bax. Ha dur hemen tut. Ay tut. Neyse. Tam necəsiniz? Yaxşısınızmı? Mən də əlimdə saatla dirəşirəm bunu axtaraq. Gəlirəm buraya, hara gizləmizə? Adam maşından gəlib, mən buna nəzərlə qazanır. Bu xiyar çıxmağa çalışıram da indi. Amma çıxamıram maalesef. Adam sonuncu 8 hasarı nasıl var? Adam sonuncu 8 hasarı nasıl vurdu lan? Açamadım. Ha, birthday candle, birthday candle, birthday candle, birthday candle. Bundan bir şeyler eləmək olar. Arkada ventilator səs gəlir. Gələ ventilatoru bağlayayım. Mən də istədə üzrlə saya bağlayım. Çox üzrlə saya. Tamam, indi nə gələcək? Grappler. Klasik yəni, klasik. Klasik. Ara getdi bu. Arada da bu. Aa, bax gör harada. Amma bu silahdan iki dənə gəlir. Mən ona deyirəm ki, belə o silah adama tək atırdı. Mən də bilmirəm də qıraqda gizlənər elə bilim nəsən bir şey eləyəcək. RPG bazuka. Bazuka, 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 bazuka. Adam yenə məndən qaçmayı bəcərir. Adam yenə orada qıraqda görmüşdüm. Dedim bəlkə mode olmaz. Adam üzərimə molotov atdı deyəsən. Bombaya da ola bilər. Amma nəsə səsi molotova bənzəyirdi. Öl. Nəsə bir dənə şey də var, onu öyrənməyə çalışdım. Olmadı. Salih olsun deyəlim, nə deyəlim. Tam çevirək. Chainsaw. Lan bir şeylər eləmək olar, amma maalesef ona da gəlmir. İndi bax çevirdi, ona da chainsaw gəldi. Adam mənə bir dənə 60-lıq vurdu, yenə vurdu. Və top yenə çevirmək istəyirdi və sadə deyirəm, o çevirmir. Vaz keçdim. Görüyoruz. Tamam, neyse. Almış tapırdatmayacağım. Bura gel, bura gel. Wow. Adamı. Ay gözüm. Gözüm. A flamethrower. Bura gel, beri gel, beri gel, beri gel. Bura gel, bura gel. Tamam, bu da belə idi. Bəli, videoma gəlməsi üçün ona çox təşəkkür eləyirəm. Sağ olsun. Bəli, sağ olun. Sağlıcaqla qalın.